İsrail ordusu Qəzza zolağında ölən Qətərin Əl Cəzirə telekanalının iki jurnalistinin terror fəaliyyətində iştirak etdiyini iddia edib. Bu barədə ölkənin müdafiə ordusu sosial media hesabında bildirib. Qeyd olunub ki, hər iki media işçisi Həmas və İslami Cihad hərbi qruplaşmalarına xidmət ediblər və onların əlində bunu sübut edən dəlillər var. Yanvarın 7-sində İsrail qoşunları Rəfah bölgəsində düşmənə məxsus pilotsuz uçuş aparatı aşkar edib. Həmin PUA yaxınlıqdakı əsgərlər üçün təhlükə yaradı. PUA-nın idarə edildiyi məntəqənin məhv edilməsi məqsədi ilə İsrail ora təyyarə göndərib. Daha sonra isə Fələstin mediası jurnalistlər Həmzə Əl-Dahtu və Mustafa Suryanın hücumlar zamanı həlak olduğunu bildirib. Mustafa Surya Qəzza şəhərində Həmas briqadasının üzvü və Əl-Qadisiyyə batalyonunun komandir müavini olub. Həmzə Əl-Dahtu isə radikal İslami Cihad qruplaşmasının fəaliyyətində iştirak edib. Məlumat üçün bildirək ki, Əl Cəzirə telekanalı Saxalın verdiyi bu açıqlamanı qətiyyətlə rədd edib. Media orqanı cavab olaraq İsrailin qəsdən jurnalistləri hədəf aldığını və bu cinayətin cavabsız qalmamalı olduğunu bildirib.